Salam, Real TV-nin efir buraxılışları öz işini davam etdirir. Studiyada qonağım millət vəkili Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Və bildiyiniz kimi Beynəlxalq Qırmızı Xaç Komitəsi Cənub Qafqaz regionunda ikili oyun oynuyor. Biz əslində Beynəlxalq Qırmızı Xaç Komitəsini Beynəlxalq Humanitar Təşkilat kimi tanıyırıq. Amma son günlər görürük ki, regionda Qərbin siyasi oyunlarına qoşulub. Öncə soruşmaq istəyərdik ki, bunun arxasında nə dayanır? Bəli, əslində son proseslər onu göstərdi ki, Qırmızı Xaç Komitəsi də Qərbin çirkin oyunlarının bir parçasına çevrilir. Əslində bu təşkilatların əsas missiyası hamımıza məlum olduğu kimi humanitar yardımdır, insanlara yardımların göstərilməsidir və eyni zamanda bir tərəf mövqeyinin nümayiş etdirilməsidir. Amma baxın, artıq üzərindən bir müddət keçib, biz bunu dəfələrlə müzakirə edirik. Bugün biz tam əminliklə deyə bilərik ki, bu təşkilat öz missiyasını yerinə yetirmir. Bu, daha çox bir sıra qərb dövlətlərinin bölgədə maraqlarının təmin olunmasına, eyni zamanda qurulan oyunların bir parçasına çevrilmiş bir təşkilatdır. Bu təşkilat gah taksi xidməti ilə məşğuldur, bu gah qaçaqmalçılıqla məşğuldur. Biz bir müddət bundan əvvəl sərhəd xidmətinin, biz bunun şahidi olmuşduq. Bəli, Laçında onların telefon qaçaqmalçılığı ilə məşğul olduqlarını, sübut etdiyini şahid olduq. Və heç məndə şübhə yoxdur ki, əgər bu telefon daşıyırsa, bu təşkilat bir sıra qərb dövlətlərinin ambisiyalarını həyata keçirən bir təşkilata çevrilibsə, bu silah da daşıya bilərdi. Və bu, bəlkə də əvvəlki dövrdə bu baş verib. Və eyni zamanda biz unutmuruq ki, bu təşkilat ermənilər Füzulidə mühasirəyə düşərkən onların mühasirədən çıxarılması üçün çox ciddi cəhdlər göstərmişdi. Baxın, humanitar yardım hara, bu humanitar missiya hara, amma müharibənin bir tərəfinə çevrilmək hara. Eyni zamanda həm də nüfuza, öz nüfuzlarına belə deyək, xələl gətirməyi də göz alıblar da Ceyhun müəllim. Əlbəttə ki, əlbəttə ki. İndi burada bilirsiniz, bu təşkilat artıq demək olar ki, öz missiyasından tamamilə kənar çıxıb. Yəni əvvəlki dövrdə biz bu təşkilatı necə xatırlayırdıq? Yəni Qırmızı Xaç Komitəsini əvvəlki dövrdə bir humanitar təşkilat kimi, əlbəttə ki, yəni humanitar yardım göstərən bir təşkilat kimi Azərbaycan vətəndaşları Ermənistan tərəfindən əsir götürüldükdə, bu istiqamətdə əlaqələrin qurulması, dövlət qurumları ilə bir vasitəçi olması, belə deyək. Əlbəttə, vasitəçi olması, bu prosesdə bir yardımçı rolunu oynaması. Amma indi artıq bu təşkilat kəşfiyyat məlumatlarını toplayan, açıq aydın Ermənistanın mövqeyini dəstəkləyən, baxın, söhbət humanitar yardımdan gedir, düzdürmü? Humanitar yardımı biz təklif edirik ki, Ağdam-Xankəndi yolu ilə aparasın. Niyə bu təşkilat bugün hətta Rusiyada olan təşkilata təzyiq etməyə çalışır ki, bu yoldan istifadə etməz? Hətta yeri gəlmişkən, Rusiya Qırmızı Xaç Komitəsini də, belə deyək, artıq iki gündür ki, onlar Bərdə yolunda gözləyirlər. Azərbaycanın da göndərdiyi humanitar yardım artıq neçə gündür ki, Ağdam yolunda gözləyir. Yəni, burada biz sizin də qeyd eləndiyiniz kimi, Beynəlxalq Qırmızı Xaç Komitəsinin bir fəaliyyətsizliyi hökm sürür. Belə olan halda, Ceyhun müəllim, biz kimdən kimə şikayət edək? Yox, fəaliyyətsizliyi dedikdə əslində burada məsələ nədir? Fəaliyyətsiz deyil. Bu fəaliyyət tamam başqa istiqamətdədir. Baxın, bax, mən bugün özümə sual verirəm və özüm düşünürəm və yeri gəlmişkən də bizim tam haqqımız var ki, bu təşkilatlara bu sualı ünvanlayaq. Baxın, artıq uzun müddətdir Azərbaycana qarşı çox ciddi təzyiq cəhdləri var. Bir sıra qərb dövlətləri, təşkilatlar, davamlı olaraq cənab prezidentə müraciət edirlər. Gündə bir parlament, bir qondarma bəyanat yayır. Azərbaycana qarşı bir hansısa bir planlar qururlar. Və güya Qarabağdakı ermənilər blokadadılar.
və bura humanitar yardım göstərməlidir. Çox təzadlı bir məsələdir. Əslində, Cəmil müəllim, heç də orada söhbət blokadadan getmir, onların ac olmasından getmir. Yəni, bu baş verənlər də bir daha onu göstərir ki, onlar aç deyirlər. Yox, aç deyirlər. Bu daha çox şoudur. Həm də siyasi məqsəd varmış onların arxasında. Bir mənalı siyasi məqsəddir. Baxın, indi biz bunu hər zaman deyirik də və deməliyik də. Bugün bizim Naxçıvana quru sərhədimiz var. Biz gedə bilirik Naxçıvana quru sərhədi ilə. Bu 30 ildən artıq müddətdə bu təşkilatlar bir dəfə bununla bağlı bəyanat veriblər. Heç bu məsələni yada salan var. Heç deyən var ki, ay Ermənistan, bu Zəngəzur dəhlizini nə zaman açacaqsan, nə zaman quru yolundan azərbaycanlıların Naxçıvana getməsinə imkan verəcəksin. Bizdə vəziyyət necədir? Biz deyirik ki, yardım aparmaq istəyirsiniz, getmək istəyirsiniz, gəlin bizim ərazimizdən gedin. Niyə? Çünki Qarabağ Azərbaycan ərazisidir. Azərbaycanın icazəsi olmadan heç bir dövlət, heç bir addımı ata bilməz. Bugün biz Fransada, bugün biz hansısa bir qərb dövlətində istədiyimiz bir separatçı təşkilata, quruma bir yardım edə bilirikmi? Ümumiyyətlə, edə bilərikmi? Ümumiyyətlə, gəlin bu Fransası olsun, başqası olsun. Əgər bunun onlar əksi olarsa, Cəhun müəllim, onda beynəlxalq təşkilatlar artıq ayağa qalxacaqlar və o zaman beynəlxalq hüquq işləməyə başlayacaq. Amma biz indiki məqamda bunların heç birini görmürük. Görmürük və bu da nə deməkdir? Bu da o deməkdir ki, bu oyundur, bu məqsədli həyata keçirilən bir kampaniyadır və təəssüf ki, mən onu xüsusilə də vurğuluyuram ki, bir sıra dövlətlər də ermənilərin uzun müddət üzərində işlədikləri bu oyunun qurbanına çevriliblər və icraçısına çevriliblər. İndi biz davamlı olaraq deyirik də, indi misal üçün mən bir dənə də sual verirəm. Acından ölən, yemək tapmayan erməni deyə bilər ki, mənə türkün çörəyə lazım deyil. Yəni, sən əgər açsansa, ac insan düşmən falan fikirləşmir. O ac insan durub demir ki, bizə türkün çörəyə lazım deyil. Sən açsansa, yaxşı, neçə gündür bizim orada avtomobillərimiz dayanır. Artıq Rusiyanın avtomobili gəlib Bərdədədir, gözləyir və buna icazə vermirsiniz. Hə, demək, bəs indi niyə bununla bağlı heç bir Fransa, başqa dövlət, qərb dövləti bəyanat vermir? Niyə demirlər ki, Qarabağ separatçıları bıraxsınlar bu maşınları, Azərbaycanın maşınını bıraxsınlar, Rusiyanın maşını? Niyə? O zaman, Cəhun müəllim, yəni Qarabağda məskunlaşan o separatçılar bu yardımları ki, Qarabağa buraxmırlarsa, burada mütləq ki, hansısa bir oyun gedir, başqa bir oyun gedir. Amma bu oyunun adı nədir? Biz onsuz da deyirik, bax, Fransanın adını çəkirik, biz qeyd edirik burada Beynəlxalq Qırmızı Xaç Komitəsinin də qərbin alətinə çevrilməsini də qeyd edirik. Amma burada başqa bir məqam da var, başqa bir məsələ də var. Amma biz onu necə adlandıraq? Ya, burada məqam nədir? Mən hesab edirəm, bu uzun bir prosesdir. Əslində, Qərbin bir sıra dövlətləri də, bir sıra dairələri də anlayırlar ki, bu son akkordlardır. Yəni, bu proses uzun davam etməyəcək və Ermənistan da bunu anlayır. Qarabağ erməniləri də anlayır ki, artıq vaxt vədə yetişibdir. Yəni, burada, bu məqamda əgər nəyəsə nail ola bilsələr, nail olacaqlar, ola bilməsələr, hər bir məsələ bitəcək. Və bugün bunu Fransası da və bugün təəssüf ki, bir sıra o dövlətlər də, yəni atılıb düşən, belə çox maraqlıdır, beynəlxalq hüququ tapdalayan, ümumiyyətlə Qarabağdan xəbəri olmayan insanlar gəlib bizə gündə bir bəyanat verirlər, gündə bir açıqlama verirlər ki, Azərbaycan bunu açmalıdır. Mən deyirəm də, açmalıdır. Deyin də, deyin ki, Ermənistan Ağdam Xankəndi yolunu açsın. Məsələn, bugün Amerika Birləşmiş Ştatlarının bir fərqli bəyanatı yanaşması oldu. O biri dövlətlərdə versinlər, o biri dövlətlərdə birləşsinlər, o biri dövlətlərdə gəlsinlər, desinlər ki, biz bu yolla, Ağdam-Xankəndi yolu ilə dəstək göstərmək istəyirik. Biz açıq aydın dedik, yəni Cənab Prezidentin köməkçi Hikmət Hacıyev də bu məsələyə toxundu ki, açılan kimi o birisi də 24 saat ərzində açılacaq. Amma israrla bizə təzyiq göstərmək, bu onu göstərir ki, burada çox çirkin oyunlar gedir. Yəni, bu vətən müharibəsində bölgəyə daxil ola bilməyən dövlətlər, prosesə təsir edə bilməyən dövlətlər bugün yenidən çalışırlar ki, bölgəmizə daxil olsunlar. Və burada əlbəttə digər bir hədəf məqsəd də burada
Təəssüf ki, Ermənistan da bu prosesdə çox fəal şəkildə iştirak edir və bugün bu özünü açıq şəkildə göstərir. Növbəti bir oyun da ondan ibarətdir ki, biz hesab edirik ki, burada Qərb Rusiya qarşı durmasının növbəti bir mərhələyə çevrilməsi cəhdi də var. O zaman Cihan müəllim, biz əminliklə söyləyə bilərik mi ki, regionda baş verənlər böyük dövlətlərin maraqlarının toqquşmasından irəli gəlir? Bəli, toqquşmasından irəli gəlir və mən eyni zamanda düşünürəm ki, burada digər hədəf və məqsəd də həm də ondan ibarətdir ki, Rusiya bölgədən tamamilə çıxarılsın. Yəni, burada Paşinyanın uzun müddətdə üzərində çalışdığı və işlədiyi və baxın, verdiyi bəyanatlara da baxanda deyir, Rusiya bizim bölgəmizdən çıxacaq. Və burada əlbəttə Ermənistan qərb işbirliyi də var ki, buradan Rusiya tamamilə çıxarılır, sülməramlı kontingent çıxarılır və bugün Ermənistanın da nail olmaq istədiyi odur ki, bura beynəlxalq qüvvələr gətirilsin. Yəni, əlbəttə bu mümkün deyil. Əlbəttə Fransa da çox böyük məmnuniyyətlə bölgəyə gəlmək istəyər. Onun bilirsiniz ki, Afrikanın bəzi ölkələrində orduları var, hərbistələri var və artıq oradan onları qovurlar. Görünür, Fransa həm də fikirləşir ki, oradan çıxardıb bir hissəsini də bura gətirə bilər. Bu mümkün deyil, amma bu cəhdlər var. Bu, özünü açıq şəkildə göstərir və burada bəli, yəni bu qarşı durmanın da elementləri özünü açıq şəkildə göstərir. Amma bunlar təəssüf ki, bu 3 ildə baş verənləri ciddi təhlil etməyiblər və onlar anlamırlar ki, Azərbaycanın mövqeyinə təsir edə bilməyəcəklər. Azərbaycan mərhələli şəkildə ağır da olsa, çətin də olsa öz hədəfinə doğru gedir. Yəni, baxın, onlar əslində bir sadəlövh plan qurmuşdular ki, biz bu tırları gətirəcəyik, bir şov düzəldəcəyik. Hətta utanmaz-utanmaz Fransa meri oradan tullana-tullana, attana-attana gəldi bura. Və güya oradan da bizim cənab prezident onların prezidenti zəng eləmişdi və onlar düşünürdülər ki, biz onlara şərait yaradacaq, onlar gedəcəklər və bu yüklər oradan keçəcək. Əslində, bugün Ermənistanın bu qədər aqressiv olmasının, bir sıra qərb dövlətlərinin, təşkilatlarının bu qədər aqressiv olmasının səbəblərindən biri də onların məqsədlərinə çata bilməməlisidir. Yəni, onlar gözləyirdilər ki, Azərbaycan bu qədər təzyiq cəhdlərinin, bu qədər baskıların qabağında dura bilməyəcək və yolu açacaq və onlar öz məqsədlərinə nail olacaqlar və sübut edəcəklər ki, həqiqətən burada böhran var idi və bizim Ermənistanın böyük bacısı Fransa gəldi, burada kömək göstərdi, filan addımları atdılar. Amma biz bunların hamısının qarşısını aldıq və burada cənab prezident hər zaman qeyd edir, bizim üstünlüyümüz ondadır ki, beynəlxalq hüquq bizim tərəfimizdədir. Və yenə də biz ona gəlirik ki, bütün bax bu baş verən hadisələr həm o dediyimiz bir sıra dövlətlərin, həm də bu demək Qırmızı Xaç Komitəsinin nə qədər iki üzlü olduğunu, nə qədər simasız olduğunu, nə qədər öz prinsip və məramlarından, dəyərlərindən, əgər dəyər varsa, uzaqdır. Yəni, necə olur? Həm də artıq inamsızlıq formalaşdırdı da bir beynəlxalq təşkilat olaraq. Nə inam olacaq? Yəni, hansı inam olacaq? Sən əgər Azərbaycan ərazisində oturub həmin ərazinin sahibinə tabi olmursansa, başqa dövlətə tabi olursansa, burada təxribatla məşğulsansa, qaçaqmalçılıqla məşğulsansa, kəşfət məlumatları toplamaqla məşğulsansa, özünü qərbin, qərb dairələrinin bir departamenti kimi aparırsansa, hansısa bir qurumun çirkin məqsədinin bir alətinə çevrilmişsənsə, hansı hörmətdən söhbət gedə bilər? Bugün Azərbaycan vətəndaşı, bugün biz necə etimad göstərə bilərik o təşkilatə, necə inana bilərik? Faktlar artıq bizim əlimizdədir, faktlar bizim gözümüzün qarşısındadır. Açıq aydın tərəf saxlayırsam və yenə də gəlirəm, Rusiya tərəfinin də göndərdiyi yardımdan bağlı Rusiya tərəfinə, bizdə dəqiq məlumatlar var, yəni həmin təşkilata, Rusiyadakı komitəyə çox ciddi təzyiqlər var. Yəni, bu nədir? Bu qanuna zidd deyil, nədir? Bu simasızlıq deyilsə, bu açıq aydın Ermənistanın tərəfini saxlamaq deyilsə nədir? Əslində, gərginliyi, belə deyək, azaltmaq əvəzinə,
biz görürük ki, tam əksini həyata keçirirlər. Və eyni zamanda, Ceyhun müəllim, bütün bu gərginliyi həm də bu ilin aprelində Laçında sərhəd buraxılış məntəqəsinin qurulmasından sonra daha da gərginləşdi və sizin də bayaq qeyd etdiyiniz kimi onlar gözləmirdilər. Əslində, həm Ermənistan, həm də onun havadarlarının məqsəd və planları başqa idi. Amma sərhəd buraxılış məntəqəsi qurulandan sonra biz onu gördük ki, onların dünyaya haykırdıkları blokada belə yalandır. Çünki sivil formada vətəndaşlar belə deyək, o yoldan istifadə edirlər. Və ona görə də onlar daha alternativ oyunlara əl attılar. Və bugün də bölgədə həmin o oyunlara biz şahidliyə edirik. Yəni, əslində, bilirsiniz, yəni, bu proses biz hər zaman deyirik. Yəni, elə cənab prezidentin necə uzaq görən bir siyasət həyata keçirdiyinin də göstəricisidir. Bizim son illər ərzində əldə etdiyimiz ən böyük uğurlardan biri də həmən sərhəd buraxılış məntəqəsinin yaradılmasıdır. Yəni, nə Azərbaycan daxilində, nə də xaricdə buna bir tam əminlik var idi. Hamı tərəddüd edirdi, fikirləşirdi ki, Azərbaycan bunu edəcəkmi, etməyəcəkmi, təzyiqlər olacaq, nə baş verəcək. Hətta biz bu Şuşada aksiyaları keçirəndə təəssüf ki, o bəzi özünü Azərbaycanlı adlandıran, amma qanında Azərbaycan qanı axmayan, Azərbaycanlı olmayan, yəni öz mövqesi ilə, düşüncəsi ilə bəzi insanlar bununla bağlı fərqli fikirlər söyləyirlər. Amma bugün biz bunu qurmuşuq və onlar bunu gözləmirdilər. Və bütün davada bunun üzərində gedir ki, Azərbaycanın bu niyyətinin, Azərbaycanın bu böyük addımının qarşısı alınsın. Amma bunu edə bilməyəcəklər. Bu heç zaman mümkün olmayacaq, çünki ortada Azərbaycanın cənab prezidentin qəti və prinsipial bir mövqeyi var. Ceyhun müəllim, təşəkkür edirəm sizə, çox sağ olun. Sağ olun. Belə, xatırladım ki, real intervjuda qonağım millət vəkili Ceyhun Məmmədovuydu. Biz Ceyhun müəllimlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Cənubi Qafqazdakı oyunları barədə danışdıq. Yenidən görüşmək ümidi ilə, hələlik.